Ağdamda da əhalinin COVID-19 virusu əleyhinə peyvənd olunması prosesi uğurla devam edir. Ağdam rayon mərkəzi xəstəxanasından verilən məlumata görə hər gün orta hesabla 200 nəfərədək rayon sakini həkim müayinəsindən keçdikdən sonra peyvənd olunur. Artıq Ağdamda da yaşı 50-dən yuxarı olan təhsil işçilərinin vaksinasiyasına başlanılıb. Biz bu vaksinin Azərbaycana gəlməyindən çox sevindik. Yenidən bir də şagirdlərimizlə bir yerdə olacağıq. Ona görə də çox vacibdir vaksin vurulması. Həm işləyən iş sahəsində müəllimələrimiz, həkimlərimiz, səhiyyətçilərimiz və digər yerli işləməyən əhali qrupamız gəlir. Müəllimələr 50 yaş üzəri və 65 yaş üzəri davam edir. İlk öncə səhiyyətçilərindən başlamışıq. Heç bir narahatçılığımız olmayıb bugünkü tarixə qədər.